Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə qəsəbəsində 218 nömrəli məktəbin arxasında tam asfaltın üstündə, dəyərli izləyicilərimiz, marşrutun düz yaxınlığında belə bir gözəl üç otaqlı, münasib qiymət olan üç otaqlı evimizin təqdimatına gəlmişəm. Gördüyünüz kimi evimizin çöl görünüşüdür. Belə bir evimizin həyət yanı sahəsi var bu formada. Evimizin çöl görünüşü, dəyərli izləyicilərimiz, bu formada. Qiymət çox münasibdir. 3 otaq, koridor sistemli, cəmi 48 min manata. Daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Sağda burada mətbəx qarşılayır bu formada. Burada bir geniş yataq otağımız, qonaq otağımız daha doğrusu, dəyərli izləyicilərimiz. Burada geniş qonaq otağıdır bu formada. Çox genişdir. Burada bir yataq otağımız. Burada da ikinci geniş yataq otağımız. Geniş evdir gördüyünüz kimi. Burada da sanuzel, hamamımız. Qiymət bir daha qeyd edirəm. 48 min manata dövlət suyu, qazı, işığı, internetinə qədər var. Real alıcıya yenə də endirimimiz olacaq. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.